Hər vaxtınız xeyir. Real sizə Şamaxıdan xəbər verir. Belə ki, Şamaxının Meysəri kəndində 2-ci Üzüm və Şərab Festivalı keçirilir. Festival 25-26 noyabr tarixlərində keçiriləcək. Saat 1-dən 7-yə qədər davam edəcək. Festival olduqca əyləncəlidir. Burada musiqili proqramlar təşkil olunub. Azərbaycan Dövlət Turizm Agentliyi və Şamaxı Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə keçirilən festivalın əsas məqsədi yerli üzüm sortlarından hazırlanan şərabları nümayiş etdirmək, xarici qonaqları bura cəlb eləməkdir. Burada musiqili proqramlar da qeyd olunur və müxtəlif markadan olan şərablar burada sərgilənir. Qonaqlar şərablardan dada bilərlər, istədiklərini ala da bilərlər. İstərdik biz stendlərə yaxınlaşaq, şərablar haqqında məlumat alaq. Salam, xoş gördük. Hardan qatılmısınız? Zəhmət olmasa əvvəlcə özünüzü təqdim edin və şərablar haqqında istərdik bizə məlumat verəsiniz. Tələbat varmı? Qonaqlar gəlirmi? Axsu rayonundan qatılmışıq, Ülvi Günəşli. Biz burada Şamaxı şəhərində təşkil olunan 2-ci Üzüm və Şərab Festivalında iştirak edirik. Əsas da premium şərab brendlərimizlə. Gördüyünüz The Heritage Qafqaz of Albania, Qafqaz Albaniyasının irsini biz bu brend üzərində dünyaya və yerli vətəndaşlarımıza PR edirik. Biz burada Alban kilsəsini şəkilləşdirmişik. Alban kilsələrində görünən bizim logotipimiz ki var, həmin naxışlar Alban kilsələrinin qalalarında özünü əks elətdirir, divarlarında əks elətdirir və bu şərablarımız 1 ildən 48 aya qədər palıd çəllərlərdə saxlanılır, hansı ki İtaliya, Fransa, Amerika kimi ölkələrdən gətirilmiş müxtəlif həcmli palıd çəllərlər və butlardır. Bizim butlarımız 800 dekalitrdir və 800 dekalitrli butlarda yetişən şərablarımız bugün burada insanların zövqünü oxşayır. Gördüyünüz premium çeşiddən olan bu şərablarımız Bayanşirə yerli aborigen üzüm sortundan olan Bayanşirə bir neçə gün bundan qabaq Çin Xalq Respublikasında keçirilən Beynəlxalq Şərab Festivalında qızıl mükafata layiq görülüb. Paralel olaraq Saperavi Gürcü üzüm sortu olan bu şərabımız da eyni ilə qızıl medala degustasiyada, həmin tədbirdəki degustasiyada qızıl medala layiq görülmüşdür. Eyni ilə standımızın içərisində gördüyünüz sertifikatlar son 2023-cü ildə aldığımız şərablarımız üçün aldığımız beynəlxalq sertifikatlardır ki, biz bunları da insanlara göstərməklə sübut eləmək istəyirik ki, yerli məhsullara inanmaq lazımdır. Yerli müəssisələrimiz bugün sevindirici haldır ki, inkişaf mərhələsindədir. Bu və bu kimi tədbirlərin dövlətimiz tərəfindən təşkili keçirilməsi də elə bunun bariz nümunəsidir. Mən bütün burada olan şərabçı yoldaşlarımızın hər birinə uğurlar arzulayıram. Arzu edirəm ki, Azərbaycan şərabçılığının və mədəniyyətinin inkişafı naminə daim gücümüzü bir yerə yığaq, daim birlikdə fəaliyyətimiz nəticəsində Azərbaycanın şərabçılıq tarixini və mədəniyyətini dünyaya tanıdaq və biz bu gördüyünüz kataloqla da şərabçılıq turizmini inkişaf elətdirmək istəyirik. Müəssisəmizə Azərbaycana gələn xarici qonaqları dəvət edirik. Müəssisəmiz Cənubi Qafqaz regionunda ən böyük istehsal müəssisələrindən biridir. Füsunkar mənzərədə Axsunun gözəl bir dilbər sahəsində yerləşir. Burada iştirak edən hər kəsi və sizin televiziyanız vasitəsilə bizi dinləyən hörmətli izləyicilərimizi Axsu rayonunda qonaq etməkdən məmnun olarıq. Çox sağ olun, Ülvi müəllim. Bəs qonaqların marağı necə? Stendlərə yaxınlaşırlar mı, tələbat var mı? Ən çox yerli qonaqlardır, yoxsa xarici qonaqlardır? Sevindirici hal odur ki, tədbirin birinci günüdür və bir neçə dəqiqə də artıq başlayıb. Baxırıq ki, axın sürətlə artmaqdadır. Mən burada xarici vətəndaşlar da çox görürəm. Ümid edirəm ki, saatlar irəlilədikcə daha çox xarici qonaqlarımız olacaq ki, təbii ki, bizə daha çox ehtiyac var ki, xarici qonağımız çox olsun ki, dediyim kimi, Azərbaycan şərabçılığı, Azərbaycan şərab mədəniyyəti, şərab məhsulları, xüsusilə yerli sort üzümlər dünyaya tanınsın ki, məsələn, Bayanşirə kimi, mədrəsə kimi, bizim Dilbər Gürşəmiz, Qarabağdan gələn Xındoğlu kimi, bu kimi üzüm sortlarının şərabları dünyaya tanıdılmalıdır və dünya bunu Azərbaycan məhsulu kimi, Azərbaycan brendi kimi tanıyıb sevməlidir. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumata görə, çox sağ olun. Qeyd edim ki, müsahibim satış meneceri Ülvi Günəşli idi. O bizə öz stendlərində olan şərab haqqında, şərablar haqqında ətraflı məlumat verdi. Onun da qeyd etdiyi kimi burada festivalın başlaması artıq qısa müddətdir. Buna baxmayaraq, qonaqların
gəldiyi izdiham müşahidə olunur. Hətta burada həm yerli, həm də xarici qonaqlara rast gəlmək olar. Bir daha qeyd edim ki, festival 2 gün davam edəcək. Bugün və sabah, yəni noyabrın 26-sı saat 1-dən 7-yə qədər davam edəcək. Sonda onu da qeyd edim ki, bu festivalda ilk dəfə Qarabağda yetişən, Qarabağın Tux kəndində yetişən üzüm sortundan şərab hazırlanır və burada nümayiş olunur. Biz sizə daha ətraflı məlumatları çatdıracağıq. Realı izləməyə davam edin.